Misirdə son 10 illər ərzində ilk demokratik seçkilər keçirilir. Seçkilərdən bir neçə gün əvvəl zorakılıqlara səhnə olmuş paytaxt Qahirə bunun üçün indi ən münasib yer kimi görünməyə bilər. Lakin seçkilərin bir hissəsi hesab edir ki, nümayişlər keçid prosesində durğunluğun yaranmasına imkan verməyəcək. Qahirədə qrafika dizayneri olan Əbdürrahman Mənsurun sözlərinə görə, təhrir meydanına toplaşan insanlar əmin olmaq istəyir ki, onların hüquqlarına hörmət edilir və ölkə irəliləyir. Amerika Universitetinin profesoru Səid Sadiq bu fikirlə razılaşaraq deyir ki, etiraz nümayişləri hakimiyyətdə olan Ali Hərbi Şura üçün həyəcan siqnalı kimi çıxış edir. Mübarək rejiminin sona çatmasından sonra Ali Hərbi Şura inqilabın tələblərini təmin etməkdən başqa legitimliyə malik deyil. Bu, inqilabın yaratdığı qanuna uyğunluqdur. Buna görə də onlar baş verən hadisələrin arxasınca getməlidir. Nümayişçilərin qeyri-qanuni şəkildə dağıdılmasından sonra Ali Hərbi Şura kursu dəyişdi və insanların ölümünə görə üzr istədi. Şura seçkilərin baş tutacağını elan etdi. Lakin seçicilərin bir hissəsi deyir ki, onlar prosesdə Şura ölkəni irəli aparacağı halda iştirak edəcək. Mən köhnə korrupsiyanın rejim ideyasının mövcud olduğu və heç nəyin dəyişmədiyi halda səs verməyəcəm. Profesor Sadiq deyir ki, inqilabçıların sayı mürtəci tərəfi təmsil edib, əvvəlki imtiyazlı vəziyyəti saxlamağa çalışan köhnə silahlı qüvvələr, sərt xətt tərəfdarı islamçılar və keçmiş hökumətin qalıqlarından daha çoxdur. Bu insanların hamısı özünə bir pay qoparmaq istəyir və heç kəs Misirin bir ölkə kimi qeydinə qalmır. Profesor Sadiq bu şəraitdə nümayişçilərin onlara hadisələrin nə ilə nəticələnə biləcəyini xatırlatdığını deyir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.